xəbər verdiyimiz kimi dünən axşam saatlarında iki az yaşlı övladı ilə özünü 5-ci mərtəbədən atan qadının intiharının yeni təfərruatı üzə çıxıb. Qayınana Gəlinə Aitən Abbasova ilə müttəmadi olaraq mübahisə edirmiş. Ötən gün axşamüstü gəlinlə qayınana arasında yenidən mübahisə başlayıb. Səs küyə gələn binanın mühafizə xidmətinin əməkdaşları mənzilin qapısını dəfələrlə döyüsələr də açan olmayıb. Aldığımız digər məlumata görə Aitən Abbasova qayınanasının ad gününü təbrik etmədiyi üçün aralar da mübahisə yaranıb. Hadisə bundan sonra baş verib. Qeyd edək ki, 1997-ci il təvəllüdlü qadın müxtəlif növ bədən xəsarətləri ilə, 2019-cu il təvəllüdlü uşaq isə qolunda və budunda sınıqlarla klinik tibbi mərkəzə yerləşdirilib. Hazırda qadının vəziyyəti olduqca ağır, uşağın vəziyyəti isə orta ağır olaraq qiymətləndirilir.